Dessa kann man mal ausstellen. Und jetzt ist es natürlich der, der wird ihm da mein Vater in der Nähe betesten. Ja, aber macht es gut, dann sie da machen. Protestin cevabı anlamına size diyeceğim. Burada kafalı açıkçası var. Ben kafalı testten cevabını diyeceğim. İngilizce. Başta sevdiğim açıdan. 10 sefer bu. 5. sınıf kursu bu. Bunu bir işten öğren lazımdı. 5. sınıf kursu tekrardı. Ben dostlar. İndi mən sizə cavabları demək başlayınam, yadımıza saxlayın. Səhifi 158-də A variantı, ən böyük ortaq bölüm, ən ki ortaq bölüm. Yəni, əbu və əkub. İndi başlayaq. 1D 2B 3D 5A 6D E5D 6A 7C 8 38 10 D B A C B variantı səhifi 109 20 1 B 2 B 3 B 4 C 5 A 6 B D D 7 B 8 243 9 12 10 E E B C A C variantı səhifi 160 A 1 A 2 B 3 A B B B B 36 45 4 D variantı səhifi 161 D A A B C, C, D, 4, 425, X, B, 75. Adi kəsər müqayisə səhifi 162. 1, C, 2, B, 3, C, 4, B, C, 5, D, 6, B, 7, C, 8, 223-də 223. Sonra əkol 408 B variantı 1, B, 2, C, 3, C, 4, C, 5, C, B, 6, A, 7, C, 8, 5, 3, 15, 14, 35, 25. Bəli dostlar, bugünlük bu qədər, kanalıma video like etməyi unutmayın. Altı da hansı, yəni açıb qapalı testlərdə hansı səhifə istəyirsinizsə mənə yazıb deyə bilərsiniz. Mən buradan sizə cavablarını oxuya bilərəm. Saat indi neçə deyil? Bir deyil qalaxım alsa. 09.15-dir. Yəni ona qalaxdı 5-15 deyilə. Mən indi saat neçədir? Saat 11-ə 15 dəqiqə işləyəndə canlı yayın olacaq. Onu da sonra mədən izlə. Gülə-gülə.